Dənizin sahilindəki neft borlarında ard-arda partlayışlar baş verir və güclü yanğın başlayır. İşçilərdən bir neçəsi yaralanır, bir nəfər isə yanaraq qaçmağa çalışır. Əraziyə cəlb edilən qüvvələr helikopter, təcili tibbi yardım və yanğın söndürən maşınlarla alovun qarşısını almağa və işçiləri xilas etməyə çalışırlar. Görüntülər Fövqəladə Hallar Nazirliyinin 10 illiyi münasibəti ilə keçirilən geniş miqyaslı təlimləndi. 740 şəxsi heyət və çoxlu sayda texnikanın cəlb olunduğu bu geniş miqyaslı təlimin əsas məqsədi isə dənizdə və sahildə baş verən fövqəladə halların nəticələrinin aradan qaldırılması zamanı Fövqəladə Hallar Nazirliyi ilə digər qurumlar arasında qarşılıqlı fəaliyyəti təmin etmək, əməkdaşların təcrübəsini artırmaqdır. 73 avtomobil, 11 gəmi, 12 sürətli kater, 4 helikopter və bir kiçik həcmli təyyarənin cəlb edildiyi təlimdə Müdafiə Nazirliyi, Xüsusi Dövlət Mühafizəsi Xidməti, Daxili İşlər Nazirliyi, Səhiyyə Nazirliyi, Dövlət Dəniz Administrasiyası və BP şirkətinin əməkdaşları da iştirak edib. İki mərhələdən ibarət olan təlimdə xüsusilə yanğının söndürülməsi üçün dənizə inərək su götürə bilən, yaralı və sərnişinlərin daşınması üçün istifadə edilən B-200 CS təyyarəsi izləyənlərin böyük marağına səbəb olub. İkinci mərhələsində isə şərti olaraq dənizin ortasında estakadada partlayış və yanğınlar baş verir. Hal-hazırda əraziyə cəlb edilən yanğın söndürən və xilas edicilər alovun qarşısını almağa və burada işləyənləri xilas etməyə çalışırlar. Təlim zamanı estakadada kömək gözləyən işçilər helikopter və kiçik həcmli katerlər vasitəsilə xilas edilib və alovun qarşısı alınıb. Sonda isə təlimdə iştirak edən qüvvə və texnikaların paradı baş tutub.